Sizin icbari tibbi sığorta haqqında məlumatınız var mı? Məlumatımız var, ancaq indi qanunla hələ ki istifadə olunmuraq. Olunur. Yox, tətbiqinə başlanılıb. Bir neçə illik tətbiqinə başlanılıb. Allah bizim xəbərimiz yoxdur. İcbari, yəni tibbi sığorta, hə. Bəli, bəli. Varmızdır mı? Var. İstifadə eləmisiniz mi? Xeyr. Hələ lazım olmayıb. Ümumiyyətlə, icbari tibbi sığorta haqqında məlumatınız var mı? Qəzetdə yazılanlar barəsində xəbərim var, amma çalışıram ki, yaşlı adam kimi xəstəliklərin adı çəkilir, uzaq dayanım onlardan, psixoloji cəhətdən. Sizin məlumatınız var mı? Xeyr, yox. Demək olar ki, eşitmişəm, çünki bəzi bizim əməkdaşlarımız da var. Mən baxmayaraq ki, bu yaxınlarda yəni, uzun müddətdə öyle işe düzəlmişəm. Hələ ki, yoxumdur. Amma olmağını istəyərdim. Çünki bütün xarici ölkələrdə bu var. Niyə bizdə olmasın? Neft şirkətində işləmişəm o vaxtı da sığortam var idi. İşdən ayrılandan sonra sığortamız yox. Xeyr. İstifadə eləmişsiniz mi? Hə, yoldaşım zədə olanda, ürəyinə zədə olanda, nə deyədi? Stent qoyanda istifadə eləmiş. Əməliyyat olanda? Hə, əməliyyat deyəyim. Xidmətdən razı qalmışsınız mı? Çox. O diagnostika mərkəzində etdirilmişdi. Yox. Ümumiyyətlə, tibbi sığorta barədə məlumatınız var mı? Yox. Var. İstifadə eləmişsiniz mi? Eləmişəm. Xidmətdən razı qalmışsınız? Razı qalmışam. İcbari tibbi sığorta? Bəli, istifadə eləmişəm bir dəfə. Razı qalmışsınız xidmətdən? Valla, xidmətdən də yaxşı yoxlamırlar. Ondan isə pul verib yoxlatmaq ondan yaxşıdır.